Baş nazirin müavini Şahin Mustafayev Rusiya baş nazirinin müavini Aleksey Averçukla Moskvada görüşüb. Danışıqlar zamanı Rusiya və Azərbaycan arasında iqtisadi əməkdaşlıq üzrə hökumətlərarası komissiyanın gündəliyinə daxil edilmiş iki tərəfli ticarət iqtisadi əməkdaşlığın cari məsələləri müzakirə edilib. Tərəflər ticarət iqtisadi, sənaye, enerji, nəqliyyat, kənd təsərrüfatı, maliyyə, səhiyyə, mədəniyyət, elm, regionlararası əməkdaşlıq, təhsil və turizm sahələrində əməkdaşlığın inkişafına xüsusi diqqət yetiriblər. Hökumətlərarası komissiyanın həmsədrləri əməkdaşlığın bütün sahələrində Rusiya-Azərbaycan əlaqələrinin möhkəmləndirilməsinə yönəlmiş konstruktiv dialoqu davam etdirməyə hazır olduqlarını təsdiqləyiblər. Xatırladılar ki, bir neçə gün öncə Averçuk Ermənistana səfər edib, danışıqlarda nəqliyyat dəhlizləri, o cümlədən Zəngəzur dəhlizinin fəaliyyəti məsələsi müzakirə edilib.